Koronavirusun ölkədə yayılma təhlükəsinin qarşısının alınması üçün lazımi tədbirlər davam etdirilir. Hazırda bütün bölgələrdə olduğu kimi, İmişlidə də ümumi təhsil ocaqlarında dezinfeksiya işləri aparılır. Tədris binalarında işlər görülüb. Tədrisin başlamasına məktəb binalarında hazır vəziyyətə gətirilməsi üçün yenidən tədbirlər aparılır. Dezinfeksiya işləri şəhər və kənd orta məktəblərində görülür. Hazırda Ucar kənd məktəblərində işlər tamamlanmaq üzrədir. Rayon üzrə 60-dan çox məktəb binası mövcuddur. Təhsil şöbəsindən verilən məlumat görə artıq ikinci dəfədir binalar dezinfeksiya edilir. İlk dezinfeksiya tam başa çatdırılıb, ikinci isə tamamlanma qözlədilir. Dezinfeksiya işləri üçün İmişli rayon gigiyena və epidemiologiya mərkəzi tərəfindən üç briqada yaradılaraq gücləndirilmiş iş rejiminə keçirilib. Ümummilikdə 25-dən çox işçi əraziyə səfər bərədilib. Təhsil şöbəsindən verilən məlumata görə məktəblərin açılacağı günə qədər təhsil ocaqlarında dezinfeksiya işləri tam olaraq başa çatdırılması planlaşdırılıb. Cəmilə Nəsirqızı Aydın Yavərzadə Dünya TV